Maşın şounun dünənki buraxılışı şou gündəmini zəbt edib. Big Az Qafqaz İnfoya istinadən xəbər verir ki, müğənni Fuad Musayevin həmkarı Ayan Babakişevanı hədəf seçməsi, oyunu gərgin keçməsi ilə nəticələnib. Belə ki, Ayan Fuadın onu oyundan çıxarmaq istədiyini bildirib. Şouda xalq artisti Bilal Əliyev, meyxanaçı Akşin Fatih, Fuadla birləşərək sənətçiyə psixoloji baskı tətbiq ediblər. Bundan sonra sosial şəbəkələrdə hər cür ifaçı tənqid edilib və Ayana dəstək paylaşımları çoxalmağa başlayıb. Şou biznesin məşhur simalarda sənət dostlarına səs istəyiblər. Əməkdar artist Röya Ayxan Türkiyədə olsa da Instagram səhifəsində video paylaşaraq çağırışına dəstək olan dostlarının Ayana səs verdiyini və körpəliyini bildirib.